Ümumili lider Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə Futbolun İnkişaf Fondu Kəpəz Futbol Klubu ilə birgə ağac əkmə aksiyası keçirilib. Aksiyada Gəncə Şəhər Stadionunun boş ərazisi yaşıllaşdırılıb. Ora 50-yə yaxın həmişə yaşıl şam ağacı əkilib, tinklər suvarılıb. Kəpəz Klubu ilə birgə Ulu Öndərin 100 illik xatirəsinə sorulmuş ağac əkmə aksiyamız baş tutdu. Bu boşluq ərazi indi məncə daha yaxşı görsənir. Ümid edirəm, bu ağaclar da klubla birgə böyüyər və burada böyük bir meşəlik olar. Bu da həmçinin Kəpəz Klubundan bölgə üçün bir hədiyə olsun.